Üçüncü. Hazırdır. Danışın. Dekabr ayının 6'sı rabiteçiler günüdür. Yurdumuzun bütün rabiteçilerini təbrik etmək istedik peşe bayramları münasibetiyle ve onlara yeni yeni uğurlar ve yeni yeni texnologiyaları tədbiq etməyi arzu edirik. Azərbaycan rabiteçilerinin fəaliyyətindən bəhs edən bir neçə film var ve onların en birincisi Telefonçu Qızdır. Məhz rabiteçiler günü olması münasibetiyle biz bu film haqqında söhbət açmağa qərar verdik. Beləliklə, sirdaş olarak yaxın eləşin, əziz rabiteçiler ve rabiteden daima istifadə edən insanlar. Bugün biz Həsən Seyidbəylinin 1962-ci ildə lentə aldığı ilk filmi, Telefonçu Qız bədii filmi haqqında sizə söhbət edəcək. Amma söhbətimizi tam simvolik olaraq Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin qarşısından başlamağa qərar verdik. Çünki bugün onların bayramıdır. Bayramınız mübarək. Azərbaycan televiziyasına aparan bu küçə 1980-ci illərə qədər Vaqif küçəsi adlanırdı. Sonraki dövrlərdə küçənin adını dəyişərək Həsən Seyidbəylinin adına verdilər. Çünki Azərbaycanın görkəmli incisənət xadimi, kino rejissoru, yazıcısı Həsən Seyidbəyli bax bu binada yaşayıb. Və bunu özündə əks etdirən onun barelyefi də var. Bu evdə yazıcı, kino rejissoru, Azərbaycan SSR xalq artisti Həsən Mehdioğlu Seyidbəyli yaşayıb yaradıb. Telefonçu Qız Həsən müəllimin ilk filmiydi, düzdür, amma kinoya onun gəlişi daha əvvəl olmuşdu. 1957-ci ildə Lətif Səfərovun çəkdiyi Qızmar Günəş Altında bədii filminin ssenarisi Kənd müəllimi əsəri Həsən müəllimin qələminin məhsulu idi. Sonrakı dövrlərdə o öz ssenarisinə əsasən bir sıra filmlər çəkəcək, Azərbaycanın ən məşhur kino rejissorlarından birinə çevriləcək. Və əgər 1962-ci ildə lentə alınmış Telefonçu Qız bədii filmində bir qədər pafos vardısa, sonralar məhz Həsən müəllim və Həsən müəllim kimi yeni düşüncəli olan kino rejissorlarımızın sayəsində bu pafos tamamilə sınacaq və insanlar həyatda danışdıqları kimi danışmağa başlayacaqlar. Həsən Seyidbəyli çox qeyri-adi bir insan idi və özünə məxsusluğu vardı. Onun kinoda böyük fəaliyyəti və onun Azərbaycan kinosuna gətirdiyi yeniliklərdən biri də əvvəllər heç kəsin tanımadığı şəxsin birdən-birə baş rolda çəkilməsi idi. Baxmayaraq ki, Rasim Balayev Nəsimi filmindən əvvəl bir kiçik formatlı filmdə çəkilmişdi, amma məhz Həsən Seyidbəylinin çəkdiyi Nəsimi bədii filmindən sonra bütün Azərbaycan Rasim Balayevi tanımağa başladı. Telefonçu Qız bədii filmində Mehriban'ın uşaqlığını Məryəm Seyidbəyli canlandırıb. Diqqət yetirin, onlar nə qədər bir-birlərinə bənziyirlər Məryəm Seyidbəyli və Raisa Nidaşkovskaya. Həqiqətən onların arasında fantastik bir oxşarlıq var. Məryəm Seyidbəyli Həsən Seyidbəylinin sonrakı filmlərində də çəkiləcək. Məsələn, bizim Cəbiş müəllim bədii filmində o və qardaşı Ziya Seyidbəyli. Ümumiyyətlə, Həsən Seyidbəyli bir şəxsiyyət olaraq çox maraqlı idi və filmlərində bizim Cəbiş müəllim filmindən savayı bütün filmlərdə bəstəkar Tofiq Qulyov və adətən film çəkildikdən sonra bəstəkar musiqini bəstələyər. Amma Həsən Seyidbəyli və Tofiq Qulyov başqa cür işləyərdilər. Tofiq müəllim musiqini bəstələyərdi. Həsən müəllim musiqinin bəstələnməsində yaxından iştirak edərdi. Və sonradan həmin o musiqinin ahənginə uyğun filmin müəyyən süjetləri yaranardı. Bu yerdə daha bir
amili diqqətinizə çatdırmaq istərdim. Sehirli Xalat bədii filmində düzdür, kosmik musiqi səslənəcək. Amma bundan 2 il əvvəl Telefonçu Qız bədii filmində kosmik musiqinin ilk çalarları məhz Tofiq Quliyev yaradacaq. Yadınıza gəlir, rəfiqələrdən biri, amma mən istirahətimi kosmosda keçirmək istərdim deyə söyləyir və fonda bir kosmik musiqi sədaları gəlir. Gətirmir, kosmosda keçirəcəyəm. Özü də işıq sürətli ilə uçacağam. Mənim üçün bu aralıq 30 gün. Yazıq rəhim üçün isə azı 30 il çəkəcək. Cavab verin. Hazır. Yedinci nəmbərdə sizin nəmbərdə sizin nəmbərdə Körpünü neyliyirəm, Aygır? Bağışlayın, mən burada təzəyəm. Mənə nəfli yoxdur, tez olun ikinci qurğunu verin. Alo. Xahiş edirəm, qışqırmayın. Şərənləmə, tez olun ikinci qurğunu verin. Eşidirəm, buyurun. Alo. İkinci. Bu saat. Alo. Cavab verin. Beşinci. Qara cavab vermir. Beşinci. Bağışlayın, bu saat taparım. Alo, bəli. Dayan. Kadrolaş şöbəsini verin. Başlarına hava gelip nedir? Danışın. Kadrolaş şöbəsini verin. Danışan Çalalımdır. Dördüncü çekil reisi. Gözlüyüm. Bu nedir? Alo. Kamu tavzor uşağı bağışlasını göndermişsiniz. Ben sizin birini oturtmuşsunuz orada. Cemaati ele salmışsınız. Hazırdır. Alo. İkinci. Həsən Seydibəyli də bu dalandan istifadə edir. İçəri şəhərin ən gözəl yerlərindən birində, kiçik qala küçəsindəki bu hissə sizin gözləriniz önündə olacaq Telefonçu Qız bədii filmində. Mehriban işdən çıxır, Zeynalabdin qapısından keçərək evlərinə sarı gəlir. Evləri isə bax buradadır, kiçik qala küçəsində. 52 il bundan əvvəl də bu küçə, bu qapı var idi. Mehribanın dalğın-dalğın balaca küçə ilə gəlməsi, qapıya yaxınlaşması, onu açıb içəri daxil olması. Hamısı bax bu yerdə lentə alınıb. Bu mənzil indi də fəaliyyətdədir və nə yaxşı ki, Həsən Seyidbəyli özünün çəkdiyi ilk filmdə həmin o epizodu pavilyonda deyil, canlı olaraq içəri şəhərdə bax bu mənzildə çəkib. Bu eyvan da sizə yaxşı tanış olmalıdır. Mehriban içəridə əyləşir və atasına məktub yazır. Məktubun əvvəli hədsiz dərəcədə qəmgindir, çünki işdə baş verilən həmin o hadisə ona pis təsir edir. Əziz ata, nənəm rəhmətə gedən gündən bu otaqda özümü elə tək tənha hiss edirəm ki. Bu zaman küçədən mahnı sədası gəlir. Bakı haqqında mahnı ifa olunur. Həmin yerdə, içəri şəhərdə, qala divarının üstündə lentə alınıb. Biz indi həmin yerə yaxınlaşacaq. Yürəyimdir səni anır. Harda olsam anam gözüm Bakı. Ey cavan Bakı, mehriban Bakı. Sən ana Xəzərimin sahilində şən Bakı şöhrətin var el dilində. Rəşid Behbudovun ifa etdiyi Tofiq Quliyevin Bakı haqqında mahnısı hədsiz dərəcədə gözəldir. Amma Telefonçu Qız bədii filmində yəqin bu epizoda diqqət yetirmişsiniz. Yeri gəlmişkən, Mehribanın musiqiçiləri mahnını ifa edən uşaqları gördüyü ilk yer bax buradan başlayır. Qalanın bürcünün kənarından. Və ehtimal edirəm ki, Həsən Seyidbəyli həmin epizodu üzbəüzdə olan binanın pəncərəsindən lentə almışdı. Daha sonraki məqamlarda Mehriban öz pəncərəsindən baxaraq üzü aşağı gedən musiqiçiləri görür. Bax necə göy Xəzərin ləpələni, hər səhər sularına nur çiləni. Ey şirin nəğməli şəhər. Bir çoxlara hesab edir ki, bu mahnını Qaya qrupu ifa edir. Yox, belə deyil. Rəşid Behbudovun ifa etdiyi bu mahnını həm də Azərbaycanın görkəmli sənətkarı Anatolu Qəniyev ifa edib. Və filmdə
həmin epizodda ilk dəfə səslənən Bakı haqqında mahnı Anatoli Qaniyevin ifasındadır. Uşaqlar bax bu yerlə gəlib keçirlər. Mehriban isə onlara tamaşa edir və əhvalı dəyişir. Çünki mahnının sözlərində çox gözəl fikirlər var idi. Yeri gəlmişkən mahnıların mətnlərini Zeynal Cabbarzadə yazmışdı. Hər axşam işıqlar yanır, ürəyim səni anır. Bundan gözəl nəsə ola bilərmi? Əziz ata, məni zavoda telefonçu götürüblər. Elə bilirəm ki, bu işin öhdəsindən gələcəyəm. Mənə pul göndərməyim. Bu yaxınlarda birinci maaşımı alacağım. Bəli, bu saat cevap verir. Salam kızlar. Garancım, bir dakika. Gözleyin. Danışın. Reis meşguldur. Köprüdür. Reis meşguldur. Beşinci. Köprüdür. Cevap ver. Meşguldur. Elektrik sesi. Bu. Üçüncü. Koşuran. Buyurun. Bax, belə bir proses Telefonçu Qız bədii filmində həyata keçir. Əslində, həmin o telefon qovşağı həqiqətən Neftarıma zavodunun telefon qovşağı idi və el dili ilə söyləsək, ateistində baş verirdi. Amma həmin orada gördüyünüz o mexaniki üsulla işləyən kommutatorlar indi artıq tarixə qoşub. İndi hər şey kompüterləşib. Amma proses təxminən həmin bir prosesdir. Telefonçu qızlar gələn zənglərin hamısına cavab verirlər və onların işinə cavabdeh olan nəzarətçi xanım, növbə rəisi hamını bir-bir gözdən keçirir. Mehriban öz rəfiqələri ilə bərabər gündəlik işə başlayarkən hələ təcrübəsi bir o qədər də çox deyildi və bu işdə ona kömək edən rəfiqələri vardı, yanında əyləşən qızlar yeri gəlmişkən. Həmin qızları haqqında qısaca olaraq söyləmək istərdim. Kima Məmmədova, siz onu həm də Leyli və Məcnun bədii filmində Leyli obrazından tanıyırsınız, yadınıza gəlir. O hal-hazırda Moskvada yaşayır. Valentina Xmara, rəfiqələrdən biri. Əfsuslar olsun ki, faciə nəticəsində dünyasını dəyişdi və üçüncü aktrisa obrazını Alaya Gizarova canlandırıb, o da Moskva şəhərində yaşayır. Dördüncü rəfiqə haqqında əfsuslar olsun ki, məlumatımız yoxdur. Amma bu filmdə daha bir xanım obrazı var. Telefonçu qızlardan köməyini əsirgəməyən, onları hər zaman diqqətlə izləyən və məsləhətlər verən növbə rəisi Simuzər xanım. Bu obrazı Azərbaycanın görkəmli aktrisası Ətayə xanım Əliyeva yaradıb. Firuzə, keç onun yerinə. Cavab verin. Firuzə, Mehribana əvəz edin. Simuzər xanım çox ciddidir. İşinə hədsiz dərəcədə ciddi yanaşır. Amma onun qəlbi çox nazidir. Çox həssas bir insandır. O hamıya, qızların hamısına eyni gözlə baxır və onların hər birinə eyni dərəcədə hörmət və ehtiram bəsləyir. Ətayə xanım Əliyeva bu obrazı hədsiz dərəcədə məharətlə yaradıb. Onun zahiri gözəlliyi və daxili gözəlliyi ilə üst-üstədir. Bu rola Ətayə xanımın çəkilməyini çox qəribə bir əhvalatı var. Həsən Seyidbəyli özünün Bağlı Qapı piyesinin tamaşasına gəlmişdi və bu piyesdə Ətayə xanım əsas rollardan birini ifa edirdi. Həsən müəllim çox bəyənir Ətayə xanımın o oyununu. Ona yaxınlaşır və deyir ki, sənə bir hədiyyə etmək istəyirəm. Telefonçu qız bədii filmində rollardan birini sən ifa edəcəksən. Və məhz Ətayə xanım belə Simuzər obrazına çəkilir. Ümumiyyətlə söyləsək,